müharibə dönemində hər iki ayağın gəlib keçən qəlpə yarası, hər iki qolun gəlib keçən güllə yarası və də qapalı kəllə beyin travması almışam. Beyin sirkələnməsi var məndə. Bugünkündə bir ildən çoxdur müharibənin bitdiyi, mən hələ də 50 dərəcəmi ala bilmirəm. 50 dərəcəmi ona görə ala bilmirəm ki, mənə problem yaradırlar. Hər gün get, gəl, get, gələ salırlar. Kanalımıza müraciət edən Şamaxı rayon sakini Qazi Bayramov Telman Rafiqoğlu bildirir ki, o 2-ci Qarabağ döyüşlərində hər iki ayağından və qolundan yaralanıb. Bütün bunlara baxmayaraq, bir ildir ki, 50-lik dərəcəsini ala bilmir. Qazimiz əlavə edir ki, onun 50-lik dərəcəsi müəyyən edilmədiyi üçün onu yaşat fondu əməliyyat etmir. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, onun 50-liyinin müəyyən edilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Günkündə müraciətim ondan ibarətdir ki, mən müharibə dönəmində hər iki ayağım dəlib keçən qəlpə yarası, hər iki qolun dəlib keçən güllə yarası və də qapalı kəllə beyin travması almışam, beyin sirkələnməsi var məndə. Bugünkündə bir ildən çoxdur müharibənin bitdiyi, mən hələ də 50-lik dərəcəmi ala bilmirəm. 50 dərəcəmi ona görə ala bilmirəm ki, mənə problem yaradırlar, hər gün get, gəl, get, gələ salırlar. Mən 50 dərəcəm mənim təyin edib başa çıxa bilmirlər ki, mən yaşam fonduna müraciət edeyim, yaşam fondundan mən əməliyyat olmalıyam. Başımda qatı mayət yığıntısı var və də günü gündən bu mənim başımda şişkinlik yaradır. Və də başımda qəlpə var, bu da mən gecə yuxusuzluğa narahatçılıq edir. Yəni gecəm gündüzüm yoxdur mənim. Mən bir ildən çoxdur ki, çox pis bərbat vəziyyətdəyəm. Ata-anam nəzarətində olan bir insanam. Neçə dəfələrlə intihara cəhd eləmişəm. Alınmayıb, çünki bezmişəm öz həyatımdan. Xahiş edirəm, sizdən rica edirəm, məni görüb bilən insanlar, məmurlar, xahiş edirəm, mənə köməkliyə eləyin, mən 50 dərəcəmi alım. Bir aydan çoxdur ki, mən forması 8 yazdırmışam, forması 8-in bir aydan çoxdur ki, təyin olunmur. Niyə görədir bilinmirəm, gedirəm əllər bərpa edir gözdə, gəlcəyin yoluram onlayndan deyir gözdə, xahiş edirəm sizdən, mən necə gözləyim axı, bir ildən çox ki, mən əziyyət çəkirəm. Hələ bundan belə gözləyirlər ki, gözdə əziyyət çəkirəm, olmaz axı belənsinə, qurban olum sizə, belə şey lazım deyil, mən bu vətənin uğrunda getdim, canımdan, qanımdan keçdim, sağlamlığımdan oldum. Budur mənə qoyduğunuz diqqət, budur mənə verdiyiniz qayğı. Xahiş edirəm sizin artıq dərəcədən, videonu görən şəxslərdən, xahiş edirəm mənə dəstək olun. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlərlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə Şamaxı rayon sakini Bayramov Telman Rafiqoğlu 9 avqust 2021-ci il və 13 dekabr 2021-ci il tarixlərində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə dəvət edilərək mövcud sağlamlıq vəziyyəti əyani şəkildə ətraflı müayinə edilib və hazırki vəziyyəti qiymətləndirilib. Ümumilikdə 50-lik təyinatına əsas verən funksional pozuntular aşkarlanmayıb. Bu səbəbdən də müvafiq qanunvericiliyə uyğun olaraq diaqnozun 50-lik təyinatına əsas verməməsi barədə qərar qəbul edilib, deyə o bildirib.